Tanınmış aşık, telli borsalı Şova TV programında konak olur. İlk az haber verir ki, ifası efirde ağır ikisinden danışır. Bazımın yoldaşını anası toyda dünyaya getirir. Adını da toyda koyublar. İndi toyda öldü. Kentte xeyir iş var imiş, gedib. Məclisin sonunda toyda yıxılıb. Həkim çatana kimi keçinib. İki övladı qaldı. Bacıma bəd xəbər qaynı verib. Həmin gün ATV-də çəkilişdə idim. Telefonum da sönmüşdü. Getdim evə, açdım ki nə qədər zəng gəlib. Zəng vuranda artıq bəd xəbəri dedilər.